İndiki vəziyyətə baxdıqda ölənlərin sayının 100-200 min olacağını proqnozlaşdırmaq olar. Big Az'ın Super Xəbər TV-yə istinadən verdiyi xəbərə görə bu sözləri ABŞ Milli Alergiya və Yoluxucu Xəstəliklər İnstitutunun direktoru Doktor Anthony Fauci deyib. Ağ Evin COVID-19 ilə mübarizə üzrə iş qrupunun üzvü olan Fauci, ABŞ-da sürətlə artan koronavirus xəstəliyi ilə bağlı CNN kanalına verdiyi açıqlamasında ən pis və ən yaxşı ehtimalları gözdən keçirdiyini və nəticənin hər iki ssenarinin ortasında olduğunu qeyd edib. O daha öncə baş verən epidemiya zamanı ən pis proqnozun həyata keçmədiyini vurğulayıb. Johns Hopkins Universitetinin paylaşdığı son məlumatlara əsasən, ABŞ-da koronavirus xəstələrinin sayı son 24 saatda daha 19.826 nəfər artaraq ümumilikdə 124.686-ya çatıb. Ölənlərin sayı isə 480 nəfər artaraq 2.191-ə çatıb.